Gəncədə kiçik yaşlı futbolçular arasında mini futbol üzrə yarış start götürüb. Birincilik ümumili lider Heydər Əliyevin 100 illik yubileyi münasibəti ilə təşkil edilib. Gəncə Futbol Veteranları Birliği və Gəncə Şəhər Gənclər və İdman Baş İdarəsinin təşkilatçılığı AFFA'nın dəstəyi ilə keçirilən yarışın rəsmi hissəsində Ulu Öndərin ölkəmizdə bütün idman növlərinin inkişaf etdirilməsinə diqqət yetirdiyi, onun Azərbaycana rəhbərlik etdiyi dövrdə futbolumuz üçün də yeni mərhələnin başlanğıcı olduğu ifadə olunub. Həmçinin qeyd edilib ki, Gəncədə futbol çox sevilir və bu idman növünün nizami yurdunda ənənələri var. Açılışın ardından qarşılaşmalar başlayıb. Yarış 2013-2014-cü il təvəllüdlü kiçik yaşlı futbolçular arasında keçirilir. Birincilikdə 10 komanda 2 qrupda mübarizə aparacaq. Doğrudan da gözəl bir təşəbbüsdür. 8-9 yaşlılar arasında turnir keçirilir. Bugünkü 8-9 yaşlılar arasında turnir belə deyək, həm dostluq xarakteridir, həm uşaqların kütləviliyi, uşaqların gələcəyidir. Gəncə futbolundan ağız dolusu danışan AFFA rəsmisi yarışdan gələcəkdə bacarıqlı oyunçuların çıxacağına inandığını söyləyib. Bütün Azərbaycan bilir ki, Gəncə futbolu futbolun beşiyidir. Hətta Məkkəsidir də. Bu söz yəni hər yerdə də var. Doğrudan da futbolçuların böyük qismi hamısı Gəncədən çıxır. Mən özüm də vaxtı ikən Gəncədə gəlib oynamışam. Yəni Gəncə komandasında yox, Gəncəyə qarşı oynamışam. Oyunlar keçirmişəm. Yəni buna şahidəm. Buradan mən inanıram ki, yaxşı bir futbolçular Gəncənin komandasına gələcəkdə bir xeyir verə bilən oyunçular çıxacaq inşallah. Mini futbol yarışı bir həftə davam edəcək. Mayın 20-sində yekun vurulacaq. Birinciliyin son günü 3-cü yer uğrunda və final qarşılaşması keçiriləcək. Orxan Cəfərzadə, Elçin Rəhimoğlu, Gəncə.